Salam dostlar, bugünkü speaking mövzumuz environment olacaq. Çox uzatmadan IELTS Maximizer'da olan suallara keçək. Why is the degradation of the environment dangerous? Niyə ətrafın dağılması, məhv olması degradasiya təhlükəlidir? Yəni, degradasiya təhlükəlidir. İlk öncə degradation sözünün nə anlama gəldiyinə baxaq. Degradation, degradasiya, yəni nəyinsə məhv olması, dağılması prosesinə deyilir. Bir çox anlamlarda işlənir, bizə isə geologiyada işlənən mənası lazımdır, çünki mövzumuz ətraf mühitdir. Degradationa nələr aiddir? Məsələn, deforestation, yəni meşələrin qırılması, soil erosion, yəni torpağın eroziyası, falling levels of groundwater, yəni yeraltı suların səviyyəsinin aşağı düşməsi, depletion of the ozone layer, yəni ozon qatının nazikləşməsi, combustion from automobiles causing extreme air pollution, yəni avtomobillərdən çıxan tüstünün havanı dəhşətli dərəcədə çirkləndirməsi, water pollution, yəni suyun çirklənməsi, throwing waste in river, buna waste disposal da deyə bilərik, yəni tullantıların suya atılması, bunu zavodlar, fabriklər elə özümüzdə eləyə bilirik. Use of chemical fertilizers and pesticides, yəni torpaqda kimyəvi gübrələrin, pestisidlərin istifadəsi, burning of coal, kömürün yandırılması və s. bu kimi proseslər degradasiyanın nümunələridir. Bu siyahıya kitabda Alarming Facts xanasında göstərilənlərdən də əlavə edə bilərsiniz. Məsələn, air pollution, havanın çirklənməsi, water pollution from industrial emissions, yəni zavod fabriklərdən atılan tullantıların suyu çirkləndirməsi, illegal dumping, qanunsuz şəkildə tullantıların atılması, bunu fabriklər, zavodlar edə bilər, məsələn. Overfishing, yəni həddindən çox balıq ovlanması. Radioactive contamination, yəni radioaktiv çirklənmə. Bu necə baş verə bilər? Hər hansı radioaktiv maddə havaya buraxılanda havanı eləcə də insanları zəhərləyə bilər. Məsələn, Çernobil hadisəsi də bu səbəbdən baş vermişdi. Noise pollution da maraqlı bir faktor. Məsələn, həddindən çox səs-küylü olan yerlər insanlara mənfi təsir göstərir, stresli edir və s. Bütün bunların nəticəsində deqradasiya baş verir. Gəlin, indi qayıdaq sualımıza. Niyə ətraf mühitin dağılması deqradasiya təhlükəlidir? Bu suala cavab vermək üçün deqradasiyanın təhlükəli nəticələri barədə danışa bilərsiniz. Həm yuxarıda danışdıqlarımı misal çəkə bilərsiniz, həm də əlavə edə bilərsiniz ki, insanlar sağlamlıqla bağlı problemlər yaşaya bilərlər, əsasında tənəffüs yolları problemləri ilə, yəni respiratory diseases. Əgər ətraf mühit çirklənirsə, sən o çirkli havanı udursan və təbii ki, bu cür xəstəliklərlə həm də viruslarla baş-başa qalırsan. Bax, beləcə detallı şəkildə sadə dildə izah edəsəz, bir də görəcəksiniz ki, mövzunu xırdalayıb müzakirə etmiş olursunuz. Yaxud endangered marine life, yəni suda yaşayan canlılar azalacaq. Bu necə baş verir? Suya tullantılar atılır, kimyəvi olan tullantılar balıqları zəhərləyir, digər tullantılar isə, məsələn, şəffaf paketlər onların ağzına, boğazına ilişir və onları öldürür. Yaxud desertification, yəni səhralaşma baş verə bilir. Necə olur bu? Ağaclar qırılır və nəticədə heç bir ağac qalmır, boş ərazi yaranır. Bunun da təhlükəsi odur ki, oksigen mənbəyimizi itiririk, oksigen azalır. Keçək ikinci suala. Burada iki sual var. Birincisi, what do you see as the greatest threat to the environment at the moment and what can be done about it? Burada artıq siz seçə bilərsiniz yuxarıda çəkdiyim misallardan 3 dənəsini seçib, təhlükəli nəticələr haqqında danışaraq izah edə bilərsiniz ki, nəyə görə ətraf mühitdə baş verən ən təhlükəli şey odur. Məsələn, mənə görə ən təhlükəlilərdən biri azon qatının get-gedə yoxa çıxmasıdır. Çünki azon qatıya yerə daxil olacaq zərərli şüalardan yeri qoruyur. Əgər bu qat nazikləşirsə, onda nəticədə zərərli şüalar bizə müxtəlif xəstəliklər gətirir, yerdə bizə çox vacib olan suyun miqdarını azaldır, çünki global istiləşmə nəticəsində buzlar əriyir. Bunun qarşısını almaq üçün nələr etmək olar? Təbii ki, insanlar daha məsuliyyətli davranmalı, ancaq öz evlərini yox, həm də çölü təmiz saxlamalıdırlar. Necə eləyə bilərlər? Zibili çölə atmamaqla, istifadə etdikləri yenidən istehsal oluna bilən qutuları, şüşələri yığıb lazımi yerə təhvil verməklə, daha az maşın, daha çox velosiped istifadə etməklə, mühitə daha az zəhərli qazlar buraxmaqla və s. Burada dövlət səviyyəsində də nələrsə edilməlidir, amma ən effektiv olan biz insanlara sosial məsuliyyət daşımasıdır. Digər bir ən təhlükəli şey də meşələrin qırılmasıdır. Təbii ki, meşələrin qırılmağının qarşısını tam almaq mümkün deyil, çünki kağız istehsal olunur. Amma bunu minimuma indirmək olar, insanlar kağızlara qənaət edərək, istifadə olunan kağızları yenidən istehsala verərək.
Digər sual. What is your opinion about ekoturizm? Ekoturizm haqqında fikir bildirmək üçün əvvəlcə onun açıqlamasını verim. Ekoturizm turizmi bir növüdür. Burada təbiətə triplər, yəni səyahətlər təşkil olunur, amma ətraf mühitin qorunması, təbiətə zərər verilməməsinə xüsusi diqqət verilir. Ekoturlar təşkil edən şirkətlər tutalım bir rayona tur təşkil edirlər. Bu kemping ola bilər. Hardasa oteldə yox, kənd evində qala bilirlər ki, gəliri həmin ərazinin sakinləri qazansın. Kemping etsələr belə təbiətə ziyan vermədən ərazini tanımaq, kəşf eləməkdir məqsəd. Ekoturizm vacibdir və faydalıdır, çünki ekoturlar təmiz, insan olmayan yerlərə səyahət deməkdir və belə yerlərə tur təşkil etməklə insanlar həm məlumat qazanmış olur, tanımadığı yerləri tanıyır, ətraf mühitin qorunması ilə bağlı maariflənirlər. Fərqli səyahət olduğu üçün insanlara pozitiv təcrübə qazandırır, turizmin ətraf mühitə zərərini minimuma indirir, gedilən yerdə yaşayan insanlara iş imkanları yaradır, məsələn, gedib kiminsə evində gecələyirsənsə xeyri ona verirsən. Üçüncü sual, what kind of environmental issues are of particular concern in your country? Ölkənizdə əsasən hansı problemlər var ətraf mühitlə bağlı? Məsələn, elə Bakı şəhərində ən böyük problemlərdən biri avtomobil nəqliyyatında olan ekoloji problemlərdir. Maşınların sayı o qədər artıb ki, maşınlardan çıxan çirkli maddələr ətrafı çirkləndirir. Bundan əlavə ən böyük problemlərdən biri küçələrin zibillənməsidir. İnsanların çoxu zibili qutusuna atmaqla bağlı maarifləndirilməlidir və başa düşməlidirlər ki, çölə atdıqları bir dondurma kağızı əslində evin içinə atılan bir zibildir. Dünyanın bizim evimiz olduğunu dərk etməlidirlər. Digər böyük problem isə istifadə olunan şüşə, kağız və plastiklərin ümumi zibil qutusuna atılmasıdır. Belə olanda onları yenidən istehsal etmək mümkün olmur. Ona görə şüşə, kağız üçün ayrıca zibil qutusu olmalı və onlar ora atılmalıdır ki, yenidən emala verilə bilsin. Dördüncü sual. Do you think environmental problems are mostly the effect of developing technology? Ətraf mühit problemlərinin böyük hissəsi inkişaf edən texnologiyadan mı gəlir? Texnologiyanın inkişafı nəticəsində ətraf mühit kifayət qədər çirklənə bilir. Məsələn, e-waste dediyimiz electronic waste, yəni elektron tullantıların çox kiçik bir hissəsi yenidən emala verilir, çoxusu çölə atılır və ya yandırılır. Nəticədə havaya zəhərli qazlar buraxılır. Bunun qarşısını almaq üçün xüsusi mərkəzlər olmalıdır ki, xarab olmuş texnoloji avadanlıqlar aparıb onlara verilsin. 5-ci sual. What changes should be made to people's lifestyles to safeguard the environment? Ətraf mühiti qorumaq üçün insanların həyat tərzlərini nə kimi dəyişikliklər edə bilərlər? Təbii ki, insanlar maşınlardan istifadəni azaltmalı, daha sağlam həyat tərzi sürməli, velosipeddən istifadə etməlidir. Eləcə də insanlar onlara verilən hər şeydən qənaətlə istifadə etməli, hər şeyi zibil qutusuna atmamalıdırlar. Hətta yediyimiz ərzaqların qabıqlarını belə zibilə atmadan ayrıca qutulara yığıb gübrə kimi əkin yerlərində istifadə edə bilərlər. Hər bir insan evində bir neçə qutu qoymalı, şüşəni ayrı qutuya, plastiki ayrı qutuya, yemək qalıqlarını ayrı qutuya, kağızı ayrı qutuya qoymalıdır. Belə olarsa dünyada vəziyyət daha da yaxşılaşar. 6-cı sual. Environmental concerns should always take priority over economic concerns. Do you agree? Razılaşırsınızmı ki, ətraf mühitlə bağlı problemlər iqtisadi problemlərdən daha öndə getməlidir, onlara daha çox diqqət ayrılmalıdır? Əslində, hər iki problem ciddi problemdir. Hər ikisinə vaxt ayrılmalıdır, amma düşünürəm ki, ətraf mühit çirklənərsə daha çox insan əziyyət çəkəcək, sağlamlığını itirəcək və iqtisadi problemləri həll edə bilməyəcəklər. İnsan sağlam olmalıdır ki, problemləri də həll edə bilsin. 7-ci sual. What are the possible risks associated with excessive tree logging? Həddindən artıq ağac kəsilməsinin riskləri nədir? Təhlükələri nədir? Əgər həddindən artıq ağac kəsilərsə, bizə lazım olan oksigenin çox hissəsini itirəcəyik və tənəffüs xəstəlikləri yaranacaq. Təkcə insanlar yox, həm də heyvanlar həyatlarını itirəcəklər. Eləcə də heyvanlar evlərini itirəcəklər, çünki kifayət qədər heyvanlar var ki, onlar ağaclarda yaşayırlar. Sonda how to protect the environment xanasında olan bəzi sözləri də izah edeyim. Anti-pollution programs, yəni çirklənmə əleyhinə olan proqramlar. Bunlara daxildir imposing stricter environmental standards, yəni ətraf mühitin qorunması ilə bağlı daha ciddi qaydalar, standartlar təyin eləmək, enforcing related laws, bununla bağlı qanunlar qüvvəyə mindirmək, establishing protective zones of natural scenery, burada qoruqlardan söhbət gedir, yəni bəzi yerləri onlara qoruq statusu vermək və mühafizə eləmək, phasing out indiscriminate logging, yəni istiqəsiz şəkildə istənilən vaxt ağacları kəsməni dayandırmaq,
increasing public awareness, yəni ictimaiyyət arasında, insanlar arasında məlumatlılığı təmin etmək, yəni onları ətraf mühitin qorunması ilə bağlı maarifləndirmək, applying renewable materials and energy, yəni günəş enerjisi, külək enerjisi kimi enerjinin tətbiq olunması, environmental friendly alternatives, yəni elə alternativlər istifadə etmək lazımdır ki, təbiətə zərər verməyən alternativlər olsun. Buna deyilir environmentally friendly. Bugünlük bu qədər. Növbəti mövzularda görüşənədək.